Şəmidə tutulmaq. Məşriddə işləyirdiniz açıq olan, indi bağlıdır da hələ ki. Arvadların yetəşində namaz qıyadım da, işləmirəm. Allah yolunda süpürürdüm, sən gəlirdin namaz qılmağa. Görürdün süpürürəm, 1 manat verirdin, 50 köpük verirdin, aparırdın xəstələrimi. Hamımı bilir ki, mənim uşaqlarım xəstədir. Aydın. Dolanışım çətindir, vəziyyətim ağırdır. Özüm mən Cavazadada işləmişəm, süpürgəçilərim brigadir olmuşam. Medallarım olub, udarını turdalarım olub. İndi gəlirəm bu bağı yığışdırıram. Hədə görürüm ki, sən məsəsin gitmirsən harasa, bir işim var, kömək eləyirəm sənə. Sən gətirirsən mənə, hə, 50 köpük verirsən mənə. Yəni bu cürə dolanırsınız, çətinliyə dolanırsınız. 50 köpük verirsən, 1 manat verirsən, gedirəm onu çörəyə verirəm. Mən bir aydır bura gəlib gedirəm, bir dənə adam mənə kömək eləmir. Nüceni burada kişi yoxdur ki, hər kişi bir dənə manat versin, mənə gedim çörək alım. Hə? Bir dənə kişi yoxdur mu burada, bu Azərbaycanda? Hərə bir manat versin, mən gedim evimə çörək alım. Hə? Belə şey olar, bax, gəlib mənim evimi də çəkiblər, xəstəmi də çəkiblər, xəstəmi də dindiriblər. Vəziyyətim ağırdır, acından ölürəm, ay millət. Azərbaycanda belə acından ölən yoxdur, yoxdur. Yoxdur. Üç övladı var, bir oğlu əskərlik görür. Mənim yox, dörd dənə evladım, beş dənədir. İki qızım əkizdir, iki oğlum var, ikisi də xəstədir. Biri sürüyoruz peçin, biri də gepatit verir. Vəziyyəti çox ağırdır, sosial duruma. Pensiya vermirlər, buradan kömək eləmirlər. Məni göndərir, obursuz sosial, obursuz sosial deyir. Ay xala, səni başlarından eləyirlər. Ondan sonra Elnur, niyə mənə deftatdır, niyə kömək eləmir? Niyə eləmir? Yasamam rayonunun deputatıdır. Mart ayında mənə götürüb, 1 kilo makaron verib. Deyir ki, mart ayında vermiş üydə yardım. Gətirib paylayan, özlərinin adamları da öz qohumlarına verir. Mən acından ölməliyəm. 5 kilo, 1 kilo makaronu mən 5 aya bir-bir yeməliyəm. Hə? Azərbaycanda kişi yoxdur ki, hərə cibindən çıxarsın vəzifəli adamlar. Bir manat versin ki, geçsən xəstə öz, körək al. Qara ciyarı xəstədir, sürüyozdur, ağ ciyarı xəstədir. Bax, şişib dama dönüm, mən saxlaya bilmirəm, yedirsirə bilmirəm. Gedin oradan da bax götürün, deyin bu arvada hər gün bir dənə çörək verirsiniz. Arada kartof bir kilo verirəm. Xala, burada sizi kimsə qəbul edirmi? Bax, iki dənə gəlib yazdırmışam, yalandan deyiblər, demişəm məni böyüklərin yanına çıxardım. Mən gəlim sözümü deyim, mənə kömək eləsinlər, yardım eləsinlər. Dinləyiblərmi probleminizi? Eləməyiblər. Yəni, kim burada sizə ümumiyyətlə qulaq asır? O, ağbaş kişi var, burada gətirib pozur. Nədir vəzifəsi? Bilmirəm, nədir. Biri də var, güdəboy oğlandır. Deyir ki, hə, xala, səni yazmışıq, gələcəksən sözü deyir. Demişəm, məni bir öyün yanına çıxardın, mənə kömək eləyin, yardım eləyin, acından ölürəm, balalarım xəstədir. Bir oğlum əskərlikdə ölübdür, kömək eləyib. Nöyətə gətirib burada özümü yandırın. Ay minlət, 2013-də oğlum ölüb. İki dənə xəstəm var, yer yatak xəstəsidir. Gəlib üstünə, önlərdə gəlib çəkiblər, baba çəkiblər. Hər dəfə mənə alladırlar bunlar, hər dəfə. Bax, hər dəfə. Sən bir dənə çörək versin, yazığım gəlib. O bir dənə mənə çörək verir. Gedin bana da orada çəkildə, bax orada çəkildə. Deyin ki, bir dənə arvad gəlib, burada olandı, ona bir dənə çörək verirsiniz, arada bir kilo kartof verirlər, arada mənə bir kartof verirlər. Vətəndaşları niyə qəbul etmirlər, kim baxır, kim qəbul edirlər? Bir ayda gəlləm bura, bir ayda, mənim oğlum əskərlik dönübdür, kömək eləsin, burada kişi var, Azərbaycanda, hamısı, Rusiyyəndə hamı yardım edin. Nüceyli bunlar səsim çıxardım, demir ay xala gələ 5 mat bir gün mən verim sənə. 5 mat mən verim, gəc vəziyyətin ağırdır. Pensiyamı kreditdə tuturlar, uşaqlarıma görə almışam pensiyanı. Kreditdə qızmışam uşaqlarıma aparmışam Təbrizəyi, Ərdəbilə. Mən uşaqlarım acından ölür, işləmirlər, yatıblar, yatamdadırlar. Şişib dama dönüblər, 6 nömrəli xəstəxanadan dünən çıxartmışam. Aparmışam bura belədir, 3 aydan sonra gətirərsən, ona pensiya artırarım. Məni göndərirlər o sosiala, bu sosiala. Qalaşına baxsın, bir ona bir baxsın, bu dövlətimiz utansın. Bu da, bu evladan da utansın. Bu evladan da utansın. Mən belə dururam orada hər gün. Göstərəm ki, kimsə mənə bir manat verəcək, 50 köpək verəcək. Mənim oğlum əskərlikdə ölü baxı. Nüceynəm kömək yoxdur, yardım yoxdur. Gedin o dükkanı da çəkin. Deyin o arvada,
söhbət olar. Qurbanı da prezidentimiz şeyə verdi. Deputatlara 45-45 deputat. Hörmətli izləyicilər, bu baxdığınız bu yayımı paylaşın ki, daha çox insanlar izləsin. Ya martda vermişim də. Yaşlı qadındır. Heç bir gəliri yoxdur. Yaxşı, mən o martda mənə bir kilo makaron verdim. Uşaqları xəstədir, iş qabiliyyətlərini itiriblər. Məni tutursa 67 yaşım var, gəlsinlər tutsunlar. Prezident köpək eləsin. Məhvət köpək eləsin. Kamasdılar pulları. O, nə deyim, dedilerim, Xaraban rayon. Bilmem hansı rayonlarda. Kamasdılar pulu tutdular. Hörmətli izləyicilər, bu yayımı qruplarda paylaşın. Qruplarda paylaşın, böyük qruplara daha çox insanlar izləsin. Qruplarda gətirin mənə versin. 190 manatı vermir. Deyir, arvadın 250 manat alır. Xəstədə arvadın 250 alır. Bəs uşağın saxlamalıdır. Vətəndaşı kim qəbul edəcəkdir? Problemi var, xəstəsi var. Bir aydır Əmək və Sosial Nazirliyinə müraciət edir. Vətəndaşları qəbul edən varmı? Kim qəbul edir vətəndaşları? Mənə Quran böyük, mənə qəbul eləsin. Vətəndaşları qəbul edən var? Vətəndaşları qəbul edən kim qəbul edir? Deyir, heç kim yox. Burada qabaya tarazısın, mənə 250 köpüyü verib 4 saat. 4 saat kim işləyir? Nədir, nədir, uşağıma bir dəndə çoxan alım, parça falan. Mən hər dəfə gəlləm, məni yatırlar. Nərəqdə olma, səni böyüdün yanına. Məni göndərilir 30 çoxsələr, pılım yoxdur. Səndən 30 köpüyü alınam gedirəm, ondan 30 köpüyü alınam gedirəm. Oradakilər polislər deyir ki, ay xala, səni anladırlar, yalandan bura göndəriblər. Yalandan. Hörmətli izləyicilər, yanına paylaşın, böyük qruplarda daha çox insan izləsin. İlham Əliyev hara baxır? Mehriban hara baxır? Gündə bir kamaz pul tutur. O kamazın pulları nə gətirsin, bir 500 manat versin ki, gəlib ala, 2 ay yedir. Hara göndərirlər xala o kamazla pulu? Adıcaqları tutmayabilər, nədir? İcra, icra başçıları, bəli. Hərəsinin bir kamaz pulu. Gətirsin ondan 500 manat versin ki, gələ 2 ay yeginə. Sən deyir, arvadı işləyir, 250 manat alır. 250 manat alır, arvadı işləyirsə, uşağı var. Birinin iki uşağı var, birinin bir uşağı var. Məni burada heç kəs qabul eləmir. Hər dəqiqə məni göndərir, obursuz çoxsalar. Obursuz çoxsalar deyir ki, get, onları yalandan başlarından eləyirlər. Gələsinlər də yardım. Nə olar? Bakan yoktu. Kimin adamı var? Kimin pılı var? Kimin adamı var? Kimin daydaysı var? Ona bakırlar. Kimin daydaysı yoktu? Kimin pılı yoktu? Ona bakmıyorlar. Deyler, ekle doğru. Bir saata bak, təxminən də artık bir saata yakın insanlar toplaşıblar. Bir saatten de çoxdur. Ana da bir təxmini neçə dəqiqədir burada. Demək olar üsyan edir, amma heç kim onu qəbul etmir. Nə heç kim onu qəbul etmir, nə dinləmir. Anladınlar, həməşə anladınlar. Göndərin ora, o çoxsələ, o çoxsələ. Vəz. Yalandan səni göndərə bunlar baxmalıdır. Prezidenti qalanda bu oyun kimi oxuna. Çıxsın bura. 7 dənə məktub yazmışam. İlhama, Mehribana, Qalira Paşayeva. Məktubda yazmışam telegramada. Gedin poştan öyrənə bilərsiniz. Aha. 7 dənə məktubu biri mənə demir ki, çağırır, demir ki, hə, gələ sənə 1000 manat göndərir, gələ xəstələrimə bir dərman al. Çıbraş qabdək mənim dədəmə borçludur. Bir ayımın dərmanın çıbraş qabdək verdi öz cibindən. Niyə verməlidir? Dedi, xala, neynək? Görürük sənin vəziyyətin ağırdır. Gələ günə, afar günə malı gələ. Belə şey ola, belə nisibət ola. Heç kəs heç kəsin dəftərin oxumur. Mən xahiş edirəm, mənə ev də verməlidir, mənim oğlum əsgərlik dönübdür. Mənə kömək eləməlidir, mənim xəstəmi də çağırmalıdır. Yalan deyirəm, mənim üzümə nəyə baxır, tutar qardaş. Pis deyirəm. Bir dənə zibillərin birini çağırsınlar bura. O hamı yüzləyənlərin birini çağırsınlar bura. El çəkəm. Hamısı qaçın, pis dənə. Biz bilmirik bunların bunu. Ay, ağbaş var ya, ağbaş gündədir xala səni yazmışam kuryoma. Bir de bana falaca koy. Çıksın söyle. Hoşunuz gelir o ağbaş şeye bak, bu da şeyden. Çıksın söyle.
Ben bir ay burada süründürürüm. Bir ay orada yatıram, bir ay. Gedirəm obuzu çözcana, obuzu çözcana, obuzu çözcana, obuzu çözcana. Bunun da yoktu, yol bunun da yoktu. Avtobusa dedi ki, kartın aldı, bacı minme. Başıma dönün, minme. Bunun var mı? Beşinci günde bu kanal gelip evimde xəstəmi də çəkib. Xəstəmi də çəkib, özümü də danışdım. Bu kanal gelip evimde çəkib. Ha belə şey ola, belə nüsbət ola. Mən səhər 5-dən gəlmişəm bu parka yığışdırım ki, amandır mənə heç olmasa bir maaş verə. Parka yığışdırırsınız, özünüz görün. Parka yığışdırmıram, hələ bil burada olam, işim yoxdur. Sənə gəlib kömək eləyirəm, sən cibindən çıxardırsan mənə bir maaş, 50 köpük verirsən ki... Məcburiyyətdən edirsiniz, nə onlar? Məcburiyyətdən, mən işləmirəm, mən pensiya alıram. Məcburiyyət qarşında gəlib, hamı deyir 50 köpüyə 1 maaş adam işləyər mi? Deyirəm neyinə, inağarım mən, şöyrək imkanım yoxdur. Qapımı döküb, bəyək durmuşam orada səsbək görürəm, məzum Kərbalayam, Hacı xanımam. Hələ belə, yığmışam milləti, 10 nəfər yığıb sənə vermişəm, sən məni eysan aparmışsan. Təsbək görürəm, polis qaydır, deyir ki, neyinəsən, dedim dilənçilik eləyirəm, neyinəyəcəm ki? Təsbək görürəm də. Siz burada yaşayırsınız? Bəli, bəli, baba. 117-də. Sən çağırırsan, sən çağırırsan ki, gəl mənim paradırımı yur. 2 manat verirsən, deyirəm mən 4 saat, 5 saat işləyirəm. 2 manat verəcəksən, gedim çörək alım da, neyinim mən? Bir dənə çörək çatmır axı, 7-8 artıq var şahidiyyəm. Bir dənə qulaq verir mənə. Kartof verirlər, soğan verirlər, qurban əti olanda verirlər. Mart ayından bəri yezid-yezidəyəm, hökumət eləmir. Amma tükan mənə gündə bir dənə çörək verir, 50 köpülük çörək. Ona görə gəlib görüblər mənim vəziyyətimi. Bunu Allah götürməz. Hörmətli izləyicilər, hal-hazırda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin qarşısındayıq. Burada bir xeyli insanlar var. 190 manatla bağlı müraciət ediblər. Lakin eləsi var ki, ümumiyyətlə, heç bir dəfə də olsun almayıb. Halbuki sosial vəziyyəti, bax, gördüyünüz bu ananın çox aşağıdır. Heç bir yerdə gəliri yoxdur. Övladları xəstədir. Qanımı çatırdım, qanımı. Canadzadada qanımı çatırdım. Baba, veynalarım, bəbilədə kağızım var. Qanımı çatırdım ki, yoldaşım yoxdur, uşaqlarımı saxlayayım. Cavazadada. 10 manata çatırdım ki, uşaqlarımı saxlayayım, böyüdüm. Özüm cəhddə işləyirdim, süpürgətlərim, burqadırı, həmi də Cavazadada işləyirdim. Deyirdim, 4-5 uşağı necə böyüdüm. İndi qalmışam mən bu vəziyyətdə. Məcburiyyətdən, kiməsə kömək edir. Nə bilim, dedi, məcidi gedib süpürürdüm, dedi, namaz qılan insanlar gələndə bir kömək edirlər Allah yolunda. İndi isə deyir, bağlıdır, məcidə belə gedə bilmirəm və gündəlik çörəyi yoxdur, yəni dolanmaq üçün. Yoxdur, çörəyim yoxdur, ay millət, çörəyim yoxdur. Allaha and olsun, sən bir dənə çörək alıb verirsən, sən yap desən, gəl mənim evimi səhərdən axşama kimi yıxışdır, bir manata gəlib yıxışdıracaq. Yoxumdur, imkanım yoxdur. Xəstələrim var, xəstələrim şişib də yeriyə bilmir. Dünən aparmışam, balıncadan çıxartmışam, qlavraç qayıdıb deyir ki, bu yeriyə bilmir, yatır axı, qurumuma gedir də siriot peçindir. Hə, o qalsın deyir, təzə çıxartmışam, bir iki aydan da sonra gətirərsən, yenə də yatar 21 gün, ondan sonra pensiya verər ona. Deməli, bəlkə 3 ay öləcək, ölüyə pul verirsən, indi də mənim, sən görürsən, mənim xəstəm ölür göz qabağında. Pulum yoxdur deyə, xəstəm göz qabağında ölməlidir. Bu ərazi üzrə deputat bu neçə aydır da, artıq 5 aydan çoxdur. Bir dəfə mənə deyir. Sizi görüşüb, qəbul edib, nəsə bir köməkli. Nə qabul eləməyib, nə görüşməyib, nə halım. Xəbəri yoxdur mənim halımdan. Adı soyadı nədir ərazi üzrə deputatın? Elnur deyirlər. Elnur. Yasamal rayonudur. Siz səs vermişdiniz ona? Mən hər yerə səs vermişəm, mən nə bilim, mən yadımdadır ki. Mən xəstələrlə baxım. Bir neçə məntəqə gedirmişsiniz? Bu günlərim... Mən burada səs verdim. Bu günlərim, bax bu günlərim, gəlmişsiniz Əmək və Əhalinin Sosial Nazirliyinə. Bəli, hər gün. Neçə dəfə gəlmişsiniz? Artıq neçə dəfədə? Mən deməli, bir aydır bir gün gəlməmişəm. Bir aydır hər gün gəlirəm. Hər gün? Hər gün. Bir aydır hər gün gəlirəm. Hər gün də mənim başımı alladırlar ki,
Xala, nə rahat olma səni qəbul eləyəcək. Xala, nə rahat olma səni qəbul eləyəcək. Polislər də məni tanıyır da, mən hər gün gəlirəm. Hər gün, o da mən dedim, gedirəm mən. Növəti gətirib burada özümü yandırıram. Hamı eşitdi. Bəs nə edilər, eşitdilər? Vəziyyətim ağırdı da dolanamıyorum. Yox, nəticə olmadı da ancaq, yenə nəticə olmadı. Karantindən sonra səni priyoma yazacaq, priyoma yazmışıq, səni qəbul eləyəcək. Hani qəbul eləyəcək? Eləyə qəbul. Çəkin, gedin ora. Çəkin, gedin ora. Bura qoydur. Hə, gedin ora, gətirdim, gedin. Gedin ora. Vətəndaşlara qəbulu üçün kimisə gətirəcək. Kimi gətirirsiniz? Buranın nümayəndəsi. Gedin, sən də gedin. Vətəndaşları kimsə qəbul edəcək və şərt. Və şərt qoyurlar ki, vətəndaşlara qapının ağzından çəkilməsə, o nümayəndəlik gəlməyəcəkdir. Yəni bu cürə də şərt qoyur polis əməkdaşları və vətəndaşları ərazidən uzaqlaşdırır. Aha, buyurun. 110 manat mən pensiya alıram. Evdə 6 yaşında körpə uşaq. Bir də mənim kimi 110 manat alan pensiya alan bir qadın sayılır. Demək biz 3 nəfər. Biz 3 nəfər 220 manata kvartirada yaşamalıyıq. Uşağı böyütməliyik. Sabahlarını da sənin əsgəri olur. Biz həm uşağı böyütməliyik, həm kvartirada yaşamalıyıq. Ayda 160 manat mənim ancaq mədəmlə belimin xəstəliyinin dərmanlarına gedir. Bax biz nə cür yaşayaq, mənə başa salın görüm. Bəs burada nə deyirlər sizə müraciət edəndə? Bura müraciət edəndə çalır ki, gələrsən birinci gün. Birinci gün gəlirəm, deyir ki, yox, gələn birinci gün. Gəlirik, baba, birinci gəlirik, gedirik. Bax, belə də gəlib gedirik. Bax, nə cür yaşayaq, mənə başa salın, görün, bazır. 110 manatı o. 110 manat pensiyayla nə cür yaşayaq? Fakirans pulu verim. Uşaq sabahlar qapına gəlib döyüb deyirlər ki, vətənə borcu var. Ay vətən, bəs bu uşağı biz nə cür böldürük? Hansı şəraitdə böldürük? Mən Hüseynlə gəzirəm. Mənim xəstəliyimə. Bax, buradan zolundan girib güllə, bax, buradan çıxıb. Bax, bax, bura şöhün. 6 dənə mədədə yara, onurqa xəstə, ayağım tutulur. Mən nə cür yaşayayım? 110 manatla mən nə cür yaşayım, mənə başa salın görürüm, ay millət, o uşağa nə cür böldüm? Mən insan deyirəm, mən küçədə yatıram, mən hal-hazırda küçədə yatıram. Mənim yoldaşım, qaynım gildə qalır, mən uşaqla, onlar orada qalır, mən gedib ora girə bilmirəm ki, mən kişi xeylağıyam. Mən qalmışam küçədə, skamekalarda. Müraciətə də baxılmır. Müraciətə də baxan yoxdur, hər gün... Hörmətli izləyicilər, yayımı böyük qruplarda paylaşın ki, daha çox insanlar izləsin. Bax, nə edir, nə 110 manatı verəyə görə hansı bir yaşaya bilər o 110 manatı? O 110 manatı bəyən verirlər ki. Bizə bir gün ağlayan lazımdır. Deyə görə heç kəsə. Siz Əmək və Əhali Sosial Müdafiə Nazirliyinin əməkdaşısınız? Dur, da bilmirəm kimdir. Qoy çəksin, hamım da çəksin. Deyilə, çək, hamım da çək. Vətəndaşları niyə qəbul etmirlər? Bunların şöhrəyə möhtəc olan vətəndaşlardır burada, əksər vətəndaş. Mən rayon şöbəsindən. Siz hansı rayon şöbəsinin? Nərmanov rayon şöbəsinin. Səlahiyyətiniz yoxdur mu, siz cavab verəsiniz? Nərmanov rayon şöbəsinin əməkdaşıdır. Ya, bəli, yayımımız canlıdır. Burada əksər yığışan, yəni vətəndaşlar çörəyə möhtac olan insanlardır. Heç böyük bir ambisiyaları, böyük bir istəkləri yoxdur. Yeganə istəkləri gündəlik evlərində qazanın qaynanması, yeməklərinin, bir qarın yemək və bir dənə çörəklərinin olmasıdır. Çox təəssüflə qeyd edirəm ki, dəfələrlə burada analarımız var idi, dəfələrlə müraciət olunubdur, dəfələrlə müraciət ediblər bura. Qadın küçələri süpürür, ona buna kömək edir, bir mağaza bir çörək verir, bu vəziyyətdə yaşayır. Yəni, küçələrdə qalıb da belə deyək. Amma bu qurumlu qadına sahib çıxıb, onun nə bilim, haqqı olanı 190 manatdan belə deyək, yararlana bilməyibdir. Qardaş, gəlmişəm, qurban sənə, cümüşdüm, and içmişdim, bana oğlum canına. Necə?
And içmişsiniz balovuzun canına Allah'a ki bugün beni görüşsünüz deyirsiniz. Ne oldu? Kim idi o? Ha? Malik Mellim. Malik Mellim oldu vatandaşları kabul edin. Ağır olsun size. Ağır olsun size. Balovuzun canına and içmeye bilir. Allah'a and içmeye bilir. Ağır olsun size. Ki bu günlerim görüşsünüz deyirsiniz. Burada komette bir nefer yazır ki demek... And içmişsin balasının canına. Yani çörek pulu yok. Bəli, düşməni məhv etmək lazım. Təbii ki, qarnı tox olmayan, ayaqsa dura bilməyən insan necə düşməni məhv edə bilər? Getmə, qarş bizə köməyə adam çağırır. Bir də çağırır. Bu demon da çək, çək bunu. Çək bunu, çək. Çək, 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 çək. Hansı kuraparlığa gəlib burada? Kimdir o? Kimdir o hanım? Öldür çək. Bəli, bəli, çəkirəm hazırda. Qaçırlar. And içmişdi balasının canına ki, bu günləri mənim üçün həll edir. Böyük səhifələrdə, böyük qruplarda bu yayımı paylaşın daha çox insan. Mənim üçün həll edir. Sən Nihad müəllimlə görüşdürdü. Hansı ki, özü mənə demişdi, gələrsən qəbuluma. Üç həftədən çoxdur. Bir faşı bir ay deyil. Bir dənə Nihad müəllimlə məni görüşdürmürlər. Bilmirəm bu nə səbəbdir görürsən. Kimlə görüşdürmürlər? Nihad müəllim. Kimdir o? Yəni hansı? O mən belə mavinidir. Sədrin mavinidir. Özü ilə burada görüşdüm. Ağlamaq çıxdı məni. Sağ olsun, çıxartdı az idi. Çıxartdı cibindən 5 manat pul qoydu cibimə ki, get hələlik körəyə yiyin. Gələrsən qəbuluma. Və gəlmişəm qəbuluma. Harada diyor ki, gələrsən. Harada da ne kadar ne güzel. Çıkamayı kalardı yatıran mersinlerden. Siz dostlar bu videoları paylaşın daha çok. Vallahi billahi çıkamayı kadın yatırırdı. Piyanska diyorum, narkoman diyorum ki. Kalmış ama bir çarardı. Hazır benzin götürüp gelirler bir yandırma özü burada. Hele de yiyeceğim. Bir fulka benzin götürüp yandıracağım özü. Bu hayat verensin yaşayış diyor ki. Özler yaşır kaşık küsüp İnsanlar bak bu vəziyyətdə indi hara el atmağa cəhd edirlər. Ancaq özlerini yandırmaqdan bak eşidirsiniz de. Çok təəssüf edirəm. Bak kim kaçır hala burada? Niye göre bizi buradan gönderirler? Dişliklerine. Buradan kapını açtık kaçsın. Buradan kapını açtık kaçsın. Orada da erken işlettim. O milletin o kamas kamas pulları tutunları. O kamas kamas pullardan getirsin benim mafiyesi. Ben uçağı bir sağ aldım. Niye çıplaş kapıyı benim derman vermeliydi, iğne vermeliydi havayı? He? Benim uşağımın biri depatin cebiydi, biri de sırf özpeçi. 190 manatı vermir. Pensiye vermir. Üstelik de derdi. Hala get ora. Hala get ora. Senden 30 kapı alıp getirin. Ondan 30 kapı alıp getirin. Sonra da beni hepsine kömek eylemirler. Onlar ki polisle de der gelenmen deyirler. Bunlar özleri sen kömek eylemelidir. Onlar biçtik de indi buradan kaçacak. Xeyli məbləğdə büdcədən pullar ayrıldı. Məs bu 190 manatla bağlı kimlər yararlandı bəs bunlar? Mən heç nə. Sizin kimi çörəyə möhtac olan ala bilməyib. Mən yox, mənim uşaqlarım heç biri almayıb. Heç biri almayıb. Mənim uşaqlarım heç biri almayıb. Görək ailədir, vəziyyətləri ağırdır. Hələ bir sən mənə bir dənə çörək alıb verirsən, o bir damcı üzüm verirsən. Gedirəm. O gedirəm o dükanı bax, o da dükanı gedirəm yığışdırıram 1 manat verir mənə. Ya da xarab pomodorlardan, kartofudadan, soğandan verir mənə. Məhlə olmasa mən acından ölməliyəm. Yani onun bunun əlinə baxırsınız ha? Ha, onun bunun əlinə baxıram. İşləmirəm, eləmirəm. Bir olmuş kəsdi, bir oğuldakı küçədən heyzan gedir belə qarşı. Belə şey olan, o da xəstədir. O da xəstədir. O da gəfəsin cəbəydir. İki dənə uşağı var. Biri ikinci sinifə gedir, biri də birinci sinifə gedir. Mən 190 manatım verir. Belə şey olar. Hala 190 manat heç bir dəfə də almamısınız. Heç bir dəfə də mənim uşaqlarım almayıb. Bir dəfə də. Kimlər alır sizdə? Bizdə heç kəs, heç kəs. Heç kəs, heç kəs. Bizdən o buradan qaçacaqlar. O niyə görə dedilər ki, arvad dedi ki, oranı boşaltıb, onlar buradan nahan eləyib qaçacaq.
Bax belə, dəyərli izləyicilər. Bütün bağ bilir, bütün tükanlar bilir. Hamı bilir. Yasamal rayon ərazisinin sakinidir. Hamı bilir ki, gəl bağı yetişdirəm, mən 50 köpük verir. O tükanın qabağını yetişdirəm, indi qız mənə bir dənə prox verdi ki, xala gələ. Baba, bu tükan. Xala, bu da o da qabağı tükanda, qız orada işidir. Dərman alacağım, 15 min, 20 min lazım de siriyot peçini. Mən hardan tapım, necə eləyim mən? Baxan yoxdur, qardaşım. Sən kömək eləyirsəsə bir mal versin, mən harada işləyim? Oğurluq eləyim, 67 yaşım var. Cepləri gəzirəm, məni işə götürün. Deyirlər ki, şeydir, sənin yaşın 67 yaşın var, sənə işi olmaz. Ama hamsa ki ben cavol o kişi de bilir bak bura bakan kişi o da bak orada oturup o da bak bir de o da bak bakırım ciberi çapdalı. Hamı bilir ki kocalardan da ben 100 tane cavanların işini görürüm ben. Ona göre ben ömür billah işlemişim. Sağır saklamışım 5 tane. Cavazada da süpürgeçilerim brigadir işlemişim. Ben ömür billah ben işlemişim hareket olmuşum. Saat 5 tamamda seher seher gel ben buralarda bizim. Amandır ki, sən mənə bir maaş verirsən, gəlini köpək verir. Hələ nazirlikdən heç kəs çıxıb, vətəndaşları problemini dinləməyib. Onlar gözləyir ki, buradan qaçsınlar. Ayaqları qaloşun içində tərir, davanlarımı yerə basa bilmirəm. Davanlarımı yerə basa bilmirəm. Dərman almağa gücüm yoxdur. Gündə gedib 30 köpək verirəm o aptekə. Nə olar, mənə bir dənə ağrı kəsici ver də. Nə günədir ki, orada mənə... Bir dənə mənəm, də bir dənə mənəm. O koca kişi buranın için Lama ikisini de tanıyorum. Yani orada çok adam tanıyor. Lama vəziyyəti var gərginlikdə, pisdir vəziyyətdə. Yatdığım yer kərtənkələ sıçı oldu oluyor. Mən əskərliyə mənim oğlum ölmədir. Yəni bu hökumət kömək eləmir. Kömək eləyəriz bildiyidən. Kamasından pulu tutmuşdun. Çıxart mənə bir dənə ev al ginən verginən. Çıxart mənə bir dənə torpaq, iki çot torpaq ver mənə. Gedim balaca-balaca tikim qabıxada qalım. 20 kvadrat evdə 12 baş ailə. Az yalandan deyir, oradan qaçacaq. Bax burdan gizli, burdan qaçacaq. Bir də o qədər şey deyib, bilir haradan qaçırlar. Arvadlar yoxdur, çarılar. Demək, hal-hazırda, bir daha qeyd edirəm, Əmək və Əhali Sosial Müdafiə Nazirliyinin qarşısındayım. Vətəndaşların demək, 190 manatdan yad varlığına bilmədikləri üçün az təminatlar, sosial vəziyyətləri ağır olan ailələr yığışıblar bu nazirliyin qarşısında, amma heç kəs onları hələ ki qəbul etməyib. Oradan qaçacaq. Aha. Məndə 190-da yox. Mən uşaqla da çəkdim. Pensiyama görə mənə o 190 düşdü. Qeydətdən şey eləməyiblər də. 110 manat pensiya verirlər. Ona görə kim qəbul edir? Kim bir dəfə icazə verir? 10 dəfə yazır. Kim kişi məni 10 dəfə yazır? Kimdir sizi qəbul edən orada? Kimdir? Kişi məni neçə dəfə gəlmişəm, mənə narahat olma. Sonra birinə basalırsa boyu oğlan belə olur. Ona deyir, sənə narahat olma, buranın böyüğünə səni yazacam, qəbul edəcəm. Mən ona inanmıram. İndi mən nəyə qəbul edirəm? Mən 10 dəfə getmişəm onun yanına. 10 dəfə yox, 100 dəfə. Yalandan Allaha and içən adamın neyinə inanır? 100 dəfə. Onun nə ol? Boş şeydir. Camaatı çalı orada. Allahın canını and içir. Yalandan deyir. Birinci gün gəl görüşdürəcəm sən Nihad müəllimlə. Hanı da Nihad müəllim haradadır? Niyə gilsən? Bekara yerə. Nə səbəbdən? O bekara yerə. Camaatı çalı oracaq. Mən onları 50 dəfə yazmıyor. 50 dəfə. Hanı, niyə qalın? Ne indirəm onu mən? 50 dəfə mən yazdım o. Ne indirəm onu mən? Ne indirəm onu? 50 dəfə mən yazdım. Gözlə də gəldim dedim. Gözlə də gəldim. Gözlə gəldim. Gözlə gəldim. 50 dəfə yazdım adamı. 50 dəfə yazdım adamı. Bir dəfə göndərim. Çərçiyə basın. Tamam, qabıl edəm. Xeyr olsun. O tuttukları pullardan saklı mənə təhsəmə kömək eləsin. Onun sözdən sonra gələdə bilər ki, bəsələ borcu. Yaxşı da ayda.
Rusiyada belə durur. Rusiyada belə durur vallahi. Heç bir xarici ölkədə belə durur. 110 manat. Hamıya kömək eləyirlər. Bizimkilər deyirlər ki, cəhənnəmə qoy ölsün acından. Cəhənnəm ölsün. Hələ bir üstəri də orada mənə bir sual da verir. Mən oturub orada gözləyirəm ki, görüm kim gələcək, kim gəlməyəcək. Təsvir edirəm, deyir, burada niyə dayanmısan? Xeyr olsun, niyə baxırsan? Çavdaşlar məni tanıyır, mən niyə baxıram? Konuştur kundre adamı dilenci. Ay baba. Gidelim el, el açaram. Sen yan yana bir gün köpüğü verersin. Londra'ya yana bir gün köpüğü verer. Konuştur gel. Dilençili gelirsin. Ben hasta ölüm. Senin dilençini gelemeyin. Bunlar neynesin ya? Bunlara deyirler ki don't tut, get to, onu bırak, onu bırak. Tam ne gerek? İçinler ki kimin gaziyeti ne kaldı? Ben orada diyenem, ben günde olmuş, karamasın, ben aldım işte bir verin, getirin çok anallah. İki kutu. Dilenti eleyen kim? Bunlar içinde benim kutuları yaptılar. Bunlar bizi dilenti günde koyuyorlar. O boz pencek var, o boz pencek. 50 defa beni yazın. Dilenti eleyen bunlar. Bunlar iki öz cibinden bunlar. Ha, koyuyorlar dilenti günde. Oradan kaçmağa. Demek, yani düşünürsünüz ki qəbulda olmaq mənasızdır. İkisi də yazıb. İkisi də yazıb. Yalan, yalan söhbətdir. O indi buradan girələnib qaçmaq istəyir. Yalan söhbətdir. Hər dəfə mənə deyib ki, sən qəbul eləyəcək, böyüdün yanına çağıracaq, sənə kömək olacaq, yardım olacaq. O şeydi, nə idi bu? Nə var? Qurban bayramı. Qurban bayramında. Aha. Səni yazmışıq siyahiyə. Bura bağlı. Səni yazmışıq. Kız özü girdi, yalandan dedi, o yana Qurban bayramında yalandan dedi, səni yazmışıq yardıma. Qorma, sənə yardım. Bura karotkalar gəldi, hamıya öz itlərinə, qutlarına yardım verdi. Çıxardıb demədi ki, gələginəm ki, bir dənə karotkanı sən apar, uşaqların yesin. O kişi var, ağ çıxılıb kişi. Öz qurban payısım verdi mənə. Görür ki, gündə otururam orada. Hal-hazırda vətəndaşlar... Anladılar, anladılar. Başların camağının başını anladılar. Hara getdi? Haradan çıxacaq, oradan da qapı var, buradan da qapı var. Məcburuq deyil, dilənim. Dilənçiliyi də eləyirik. Dilənçiliyi eləmirik. Sadəcə diyanırıq. Şimdi kimsə görür ki, ya, bu imkanı yoxdur, diyanıb da, aksaqqa azamdır. Getirir 20 köpü, 30 köpü verir. Onu qırağdan görüb cumurlar üstündə ki, aa, sən dilənçiliyi eləyib pul yığırsan. Aparıb basırlar bizim içəri. Nəyə görə? Bizi dilənçi eləyən kimdir? Biz niyə dilənməliyik? Bu boyda gözəl ölkədə, bu boyda prezidentimiz ola bizi. Biz niyə dilənməliyik? Ha? Nəyə görə biz dilənməliyik? Bizi dilənçiliyi eləyib. Dilənçi gününə qoyublar ki, biz məcburuq balamızı dolandırmaq üçün, dərman almaq üçün. Biz də əlimizi uzadıb dayanırıq, bax, belərçik. Məcburiyyətdən. Məcbur. Və mənim 6 yaşında oğlum var. 13 ildən, 12 ildən sonra gəlib deyəcəklər ki, bu uşağın vətənə borcu var. Ay vətən, sənə yolunda fəda olun, ay vətən. Bəs bu uşağı mən nə cür böldürəm? Kvartirant qalırıq. Onlar qalıb o yanda, mən qalmışam skamekalarda. Mən gəyib qaynım bilə girə bilmirəm ki, mən də gedim orada qalar. Bu bizə yaraşmaz. Yəni, kişi gedib gəlin evində qalmalı. Və uşaq asa-asa deyə-deyə qalır. Mən nətər eləməliyəm, nədür yaşamalıyım bu? 110 manat pulla mən nə cür yaşamalıyam? Bunu mənə başa salsınlar, verin mən 110 manatı, qoy bir ay yaşasınlar, görüm nə cür yaşayırlar. Və belə olmaz axı. Bir kasıbın da bir kitabını açıb bir vərəqləyib baxmaq lazımdır ki, bir kasıb nə yiyir, nə içir, nə tər yaşayır. Xəstəyəm. 160 manat mənim ancaq ayda dərmanıma çıxır. Mədəm xəstə, onurqam xəstə, qolum güllə yarası. Çiğinin baxırsın. Baxır, çiğinin bax buradan, bax belənsi sınır. Və baxmaq belə yaşamaq olmur axı. Skamekam, mən nə qədər skamekada yatım bu xəstə böyrəyimlə. Keçən mən böyrəyim, qızımı torpağa yolladım böyrəklərinə görə.
Allah rəhmət eləsin. Ölənlərin rəhmət eləsin. Nəyə sayılır? Haçan baxacaqlar bizlərə? Nə vaxt baxacaqlar? Bizim kitabımızı haçan açıb bir vərəq də olsa oxuyacaqlar. Nə vaxtdır? Görünür sizin kitab onlar üçün maraqlı deyil ki, heç nə oxuyur, nə açırlar, nə də baxırlar. Neçə yerdən kodlar var, oradan var, buradan var, o tərəfdən var. Üç yerdən bunların kodları var. Bəli, indi kim qəbul edir vətəndaşlar? Mən bunu həmən o məni qəbul edən hər dəfə başımı ağladım, deyir, 10 dəfə mənə deyib ki, hala səni yazmışım, nərad olma, bibi səni yazmışım. İkisi də, ikisi də, biri budur. Yəni nəticə olmadığına görə etiraz edirsiniz və keçmirsiniz. Məktub da atmışam. Gətirib bura məktub da. Yox, həmin şəxsin qəbuluna ona görə girmirsiniz ki, nəticə oxdur. Mən 10 dəfə ona getmişəm, 10 dəfə o qızına. Hər dəfə məktub gələndə qaçmışam, demişəm, ay oğlum, bəs mənə kömək eləyir. Deyək, mən rahat olmaq. Deyək, mən böyüdüm yanına çıxardım da, mən sizi açmıram, kəsmirəm. Eləyən, bunlar eləyən dövr. Neynirəm mən onun qabuluna gedirəm? Neynirəm onu? Damadın başını aladım. Dəyərli izləyicilər. Nə qədər bura yardım gəldi? Yəni ondan heç sizə vermədilər. Heç nə. Bir dənə o kişi öt. Xəstə burada kişi var, yaşlı xəstə. Yo, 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 yo. Bir dənə kişidir, açqını bu, deyəsən, təmizlik işlərinə baxır. Aha. Öz qurban ətini mənə verdi ki, xala, gələ bunu apar, pişir. Bax, yardım. Yo, yardım heç kəs eləmir. Heç kəs. Siz kimsiz? Heç kəs eləmir. Kimsiz? Sual verirsiniz ki, nə çəkirsiniz? Gəl, açıqlama verim də. Sual verir ki, nə çəkirsiniz? Özə çıxır, gedir. Demək, bax, bu cür insanlara, bu cür ailələrə, bax, bu cür vətəndaşlara yardım düşdüyü halda heç bir yardımdan yararlana bilmirlər. 190 manatdan yararlana bilmirlər. Bax, özünü vətəndaş kimi təqdim edən şəxs hal-hazırda Nazirliyin binasına daxil olur və mənə irad tutur ki, burada nə çəkirsiniz? Nə yox, birincisi kimi çəkirəm, insanların problemi var, onların problemlərini işıqlandırıram. Allah yüzlərini bağlasın. Bax belə. Hörmətli izləyicilər, vətəndaşları qəbul edən şəxs həmin anamız da iddia elədi ki, yüzlər dəfə yəni, qəbulunda olmuşam, heç bir nəticəsi olmayıbdı. Ona görə də etiraz edib qəbula girmədim. Bir qisim vətəndaşlar hal-hazırda qəbuldadılar. Nəticə nə olacaq? İnşallah qəbuldan çıxdıqdan sonra öyrənəcək. Qabağını kəsirəm, Allah saxlamışlar, daha hamısı tanıyır məni. Hamısı daha tanıyır məni ki, mən hər gün gəlirəm bura ki, ay nə oldu? Bu Nihad müəllim, prezident deyir ki, deyir ki, biz prezidentin əvrim nəsə bir əstafırlı, nəsə. Abi çıx günən qabağa, demirsən gəl günən qabuluma, gəlmişəm. İndi məni niyə görüşdürmüşsün onu? Nə səbəbdən? Səbəbi nədir ki, görüşdürmüşsün Nihad müəllim? Gece gələrsən, dərdimi deyərsən, kömək eləyərik sənə. Özə gəlmişəm də, ya haqşı, gəlmişəm, nə oldu? Hayır, oğlum, heç yerə gəlmək, mənim üç yerdən qovdarlar. Bunlar istəsən, samanörünə qovdurabilər. Vay olsun, vay. Allah sənin canını qazı sağ olasın. Sağ olun, Allah kömək. Allah köməyiniz olsun sizin də. Yəni ki?
doğrudan da görsünler ki bu milleti bunlar ne güne koyurlar ki? Adını sosyal koyur. Ancak hiçbir hareket, hiçbir kömek giyilen bir şey yoktu. Bak bakın. Bak, gösteririm. Ben orada çöreği versin. Bak çek bunu. Bak bunu çek. 5 ildən çoxdur, mən işdim, diyanmışam, ha? Mənə bir nə manat pul verilib, nə bir dənə iş tapılıb verilib bugünə qədər. Nə bir köpük pul, nə bir dənə iş tapılıb verilməyib. 5 ildir. Mən 110 manatla nədir o uşağı böyüdüm? Bax, nədir? Sual verirəm, ay millət. Nədir böyüdüm mən o uşağı? Mən gərək qaçıb. Sənətləri gətirəydim. Ölən oğlanın şəhərin kağızları. Mən haqq yerə qaçmadım. Burdan buraya. Mən yaşamalı deyirəm. Mən balanı saçırdım. Danışıram, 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 danışıram,